Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Badamdartda mərkəzdə, Prestijli bir məhlədə, birinci massiv deyilən ərazidə, gözəl yerdə, milyonerlər deyilən məhlədə 6.3 sotun içində gözəl bir villamız satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin də qiymətini, villanın qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə satdırıram, ev yenə gözəl yerdə, birinci massiv deyilən ərazidə, mərkəzdə yerləşir, yola yaxın ərazidə yerləşir. Bu evin, villanın giriş hissəsidir, girişi belə mərmərdən yığılıb. Keçən həyətinlə birinci tanış olağın. Gördüyünüz kimi, hörmətli izləyicilər, bura 3 maşınlıq qaraj hissəsidir belə. Gördüyünüz kimi, bax, tam təmirli vəziyyəti. Gözəl təmirlə olmuş bir qaraj hissəsidir. Giriş darvazası pultdan idarə olunur. Ev, villa yüksək səviyyədə inşa olunub. Demək, bu evin həyəti işıqlandırılması, hava qaralan kimi özü avtomatiki həyət özü. İşıqlar özü yanır, yəni avtomatik özü işıqlandırılır həyəti. Hörmətli izləyicilər, nəzərdə tutduram, bu evi evyəsi özünə şəxsi inşələtdirib. Çox gözəl, zövqlə, dizaynlə inşələtdirib. Gördüyünüz kimi bu evin xarici görünüşüdür. Ev 6.3 sotun içində inşələdirib, kupsası da var. Demək, evin də torpağında kupsası var. Bu nəzərdə tutduram. Həyətində yüngül var yaşıllıqları, ev 3.5 sotun içində inşa edilib, 6.3 sotun içində obşid 3.5 sotda ev inşa edilib. Ev həqiqətən çox böyük, gözəl dizaynla yığılıb. Bura həyətiyyənin sahəsidir. Hörmətli izləyicilər, nəzərdə satdırıram. Demək ki, həyəti əgər böyütmək istəsəniz, bunun qabağındakı bir evi, yəni evyəsi satır, oranı alıb həyətə qatmaq olar. Yəni, bunun da nəzərdə çatdırım. Həyətində ayrıca manqalxanası. Manqalxana misdən düzəlib, yüksək səviyyədə keyfiyyətli bir misdən düzəlmiş bir manqalxanadır. Demək, paslanmayan misdən düzəlmiş bir manqalxanadır. Yüksək səviyyədə bu evdə, villada işlər görülüb. Ətrafı yenə çəkirəm. Ekrana yaxın oturun, evin içi də daha gözəldir. Bunu nəzərdə çatdırım, biləsiniz. Demək, həyətində ayrıca mətbəxi var. Mətbəxin burada pəncərələri, şüşələri cam şüşədir. Bunlar rahat yayda da belə rahat açılır. Mətbəx mebelləri sağlam vəziyyətində təzədir. Hörmətli izləyicilər, nəzərdə satdırıram, bir evdə nə varsa əşyalar, bütün nə varsa evdə qalır. Burada əlavə sanuzeli var ayrıca. Keçən indi, hörmətli izləyicilər, evin içində tanış olaq, əsas evin gözəlliyi, evin içindəki əşyaları hamısını sizə təqdimatda bir-bir göstərəcəm. Hörmətli izləyicilər, yenə nəzərdə satdırıram, ev Prestijli yerdə yerləşir, birinci deyiləm massivdə, birinci massivdə yerləşir. Evin yenə xarici görünüşünü ətraflı çəkirəm. Evin gözəlliyini siz özünüz diqqətlə baxın. Ətraflı bütün nə varsa hamızın göz qabağında görəsiniz ki, bax, evin bütün üzü qranit mərbərdən üzlənib. Bax, burada da yenə qeyd edirəm. Torpağı artırmaq istəsəniz, bu evi, qabaqdakı ev satılır. Onu alıb qata bilərsiniz. Yəni, bunu nəzərdə çatdırım. Keçən hörmətli izləyicilər, indi evin içi ilə, gözəlliyi ilə tanış olağın, ev həqiqətən çox gözəl, yüksək səviyyədə təmir olunmuş bir evdir. Bura giriş hissəsidir. Gördüyünüz kimi, bax, burada bütün nə mebellər varsa evin içində qalır, yüksək. Bütün nə mebellər hamısı Avropadan, Türkiyədən gətirilmiş mebellərdir.
Buradan birbaşa hola keçirik. Evin gözəlliyinə siz diqqətlə baxın. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, bax, bu şəkillər hamısı xaricdə, İtaliyada çəkilib, birbaşa gətirilib bura, vurulub. Bunu nəzərdə çatdırım ki, yəni burada hamısı nə varsa, Avropadan, Türkiyədən gətirilmiş avadanlıqlardır. Bax, bu kamin birbaşa pusla idarə olunur. Bunu da nəzərdə çatdırın. Bir-bir buradan evin içində qalan əşyaları hamısını çəkirəm. Yəni, ucuz ev abadanlıqlar heç biri demək olar, heç biri ucuz, yəni ucuz deyil. Hamısı çox bahalı. Yenə buradan çəkirəm ki, diqqətlə. Keçən indi buradan mətbəxə. Buradan da mətbəxə daxil oluruq. Mətbəxi buradan ətraflı yenə çəkirəm. Hörmətli izləyicilər, bu mətbəx mebeli İtaliyanın mətbəx mebelidir. Tək mətbəx mebelinə ev yiyəsi, avadanlığın demirəm, 60 min dolar tək mətbəx mebelinə verir. Bunu nəyə yenə sizə çatdırım? Mənə çox, yəni hələ bundan da bahalı mebellərdən istifadə olunub, evdə qoyulub. Yəni bunları sizin nəzərinizə çatdırım. Evdə olan o xərcləri siz özünüz götürə, nəzərinizə çatdırım ki, öz yəni evin qiymətini deyiləndə, yəni burada kimsə deməsin ki, bahadır. Ev yiyəsi yenə də normal qiymətin biz sonda sizə deyəcək. Əldi 5 kvadrat təxmini evin, bura mətbəxin kvadratıdır. Keçəyin, burada bir istirahat otağı var, yaşlı adamlarsın. Dincəlmək üçün burada bir otaqdır. Gördüyünüz kimi evin, otağın hündürlükləri 4.50-dir. Bunu da nəzərdə çatdırım. Çox hündür, tavanları çox hündürdür. Evin içi əl işlərdir hamısı. Yəni, nə varsa burada əl işləri görülüb. Pərdələr hamısı bab burayla, ora hamısı dizaynla yığılıb. Ev dizaynla təmir olunub, yığılıb. Keçən buradan zala. Gördüyünüz kimi hörmətli izləyicilər, burada demək villanın qonaq otağıdır. Bax burada bütün divanlar, kreslolar, nə varsa hamısı evin içində qalır. Avropadan gətirilmiş mebellərdir. Hörmətli izləyicilər, bax sizin nəzərinizə bir də bir şey çatdırım. Bax bu tavanı görürsüz. Yəni tavan işləmələri gördünüz kimi aşağıda da eynisi mərmərdən yığılıb. Bunu nəzərinizə çatdırım. Bax yuxarıda nə görürsüzsə hamısı demək olar aşağıda yığılıb bütün. Ətrafda çəkirəm baxın bax. Yuxarı ilə aşağının polu. Yəni bura isti poldur, mərmərdir. Mebelləri yaxın ətrafdan çəkirəm. Gördünüz kimi hamısı bahalı mebellər, təzə mebellərdir. Evdə demək olar yaşayış olmayıb. Mebellər hamısı Avropanın, İtaliyadan gətirilmiş mebellərdir. Buradan da yenə ətrafda çəkirəm. Ev yüksək səviyyədə təmir olunub. Yenə qeyd edirəm, hörmətli izləyicilər. Yəni evin qiymətinin sonunda deyəcəm. Yəni bunu bura qoyulan xərclə yenə də ucuz verir ev yiyəsi. Bunu nəzərinizə çatdırım. Bir dənə adicə mən hələ bildiyimi, bax bunu tək 13 min dollar alın. Bax bu. Bunu da sizə deyim. Çox yəni qiymətləri demək istəmirəm. Hələ elementar bir, sadə bir mebeli deyirəm sizə. Bura aşağıdan santar qovşağıdır ayrıca. Gördüyünüz kimi ev yüksək səviyyədə təmir olunub.
Hörmətli izləyicilər, bax sizə bir də mən yuxarı çıxmamışdan əvvəl birinci aşağıda bir gözəl bir sizə istirahət olan bir yeri göstərim. İstirahət eləmək üçün yeri bir göstərəcəm sizə. Yuxarıya sonra baxarıq, sonra çəkişdə göstərəcəm. Birinci burayla başlayaq. Demək, düşürük buradan aşağı. Evin kvadratı, obşi kvadratı. Hörmətli izləyicilər, nəzərinizə çatdırım. 9-16 kvadratdır. 3.5 sotda inşa edilib. Bax, burada istirahat için gözəl bir şərait yaradıb. Ev yəsi, gördüyünüz kimi lazım olan xərcləri burada eləyib. Yəni, bax, burada nə lazım olan xərclər var, hamısını çəkib. Burada barxana, ağırca bar var. Evet, gözəl. Bax, burada istirahat üçün nə lazımsa bütün şəraitlər yaradılıb. İstirahat eləmək üçün, yəni ən gözəl bir villadır bu. Burada gördüyünüz kimi parnoydu, buz parnoy deyirlər buna. Bax, təmirli vəziyyətdə, hazır vəziyyətdədir. Demək olar, bu evdə yaşayış olmayıb. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. Bir ilanı nəzərdə çatdırıram. Yəni bizim əlimizdə belə villalardan çox var. Elə evyələri var, qoymur çəkməyə. Bax, burada da yenə Türk hamamıdır. Gördünüz ki, burada təmir vəziyyətdədir. Villalarımız var, amma ən gözəl villalardan biri sayılır bu. Yəni əlimizdə gözəl villalar var. Gözəl villaların ən gözəli də bəlkə də budur. Həqiqətən gözəl villadır. Lazım olan xərclər bura qoyulur. Kimə villalar, evlər, obyektlər sizə təklif edə bilərik, sizlərə təkliflərimiz var. Obyektlər də belə təklif edə bilərik sizə. Gözəl villalar təklif edə bilərik sizə. Sadəcə bu evin gözəlliyinə görə, yüksək səviyyədə təmin olunana görə bu evi təqdimatda sizə təklif edirik. Çox gözəl təmir olunmuş bir evdir, baxın. Burada 12 nəfərlik bir hovuzdur. Baxın. Bunlar hamısı işləyir vəziyyətdədir. Bir dənə heç nə o deyəməz ki, burada nəsə işləmir. Nə varsa hamısı işləyir burada. Yenə də burada bir hamam. Burada bir sanitar qopşağıdır. Ayrıca gördüyünüz kimi hamısı təmirli vəziyyətdə, yüksək səviyyədə təmir olunub hamısı. Burada qazanxana hissəsidir. Motorlar da tamızı burada qurdaşdırılır. İstirahət üçün burada döşək qoyulub. Yəni bu döşək kojadandır. Yəni sulu vəziyyətdə də olsa heç problem yoxdur. Bulaşanda da silmək rahat olur. Bunların üstündə nəzərə çatdırım. Hörmətli izləyicilər, baxın, bax, televizordur. Burada nə varsa, evə aid nə? Avadanlıqlar, mebellər, nə varsa hamısının ev içində qalır. Keçən indi yuxarıdakı otaqlarla tanış olalım. Demək, burada da qardrofkadır. Ayrıca geyinib soyunmaq üçün ayrıca qardrofkadır. Demək, biz aşağı ilə tanış olduq. Keçən indi yuxarıdakı otaqlarla tanış olalım. Bütün bu pilləkanlarımız mərmərdən yığılıb. Hörmətli izləyicilər, Allah bütün evi olmayanları elə belə gözəl evlər qismət eləsin. Xalqımızın gözəl bir güzəranı gözəlləşsin. Bax, belə ən aşağısı elə belə gözəl evlər qismət eləsin. Qalxaq indi. İkinci mərtəbəyə, yəni üçüncü mərtəbə deyək, iki də deyilə bilərik. Aşağıda. Burada evin pləkanlarımızı mərmərdən yığılıb deyək. Bax, bu hamı İtaliyadan gətirilib bütün bu lüsturlar. Bunları nəzərdə çatdırım. Pərdələr Türkiyədən. Ətrafını buradan çəkirəm. Lüsturlar hamısı İtaliyanın bahalı lüsturlardır. Pərdələr də ona uyğun
dizaynan yığılıb. Demek bura yuxarıyla bak orada bir yığılıb yine. Hörmətli izləyicilər, bak buradan da birbaşa yine balkona çıxışdı. Pərdələrlə bahalı pərdələr Türkiyədən zakaz verilmiş pərdələrdir. Bura balkona çıxışdı. Balkonun ayrıca drapı şeylə yığılıb. Gördüyünüz kimi hamısı təmirli. Mərmərdən, divarlar hamısı mərmərdən yığılıb. Bir evin gözəlliyinə diqqət yetirin. Evə lazım olan xərcləri görürsünüz. Burada yəni manatla heç nə istifadə olunmur. Hamısı dollarla istifadə olunur. Bu evə nə yığılıbsa dollarla alınır. Bunu da nəzərdə çatdırın. Demək burada sağda otaqdır. Demək yataq otaqdır. 55 kvadratlıq yataq otaqdır. Baxın. Pərdələr. Bir də yataq dəstəri burada. Dizaynla yığılıb. Bunların hamısı sizə ətrafı çəkirəm ki. Hörmətli izləyicilər, ən aşağı otaqlar 45, maksimum 55 də yuxarı böyük otaqlardır. Bax, istitmə sisteminə baxın buradan. Buradan ətrafı çəkirəm. Otaqların istitmə sistemi buradan ayrılıb. İstitmə sistemidir. Hər otaqda sanuzel, qardırovkası hər otağın var idi. Bütün nə qədər otaqlar varsa hamısında bunlar nəzərdə tutulub. Gördünüz kimi də bu evin, bu otağın sanuzeldir. Bax burada nə bütün bunların avadanlıqları, mebelləri hamısı İtaliyadan, Avropadan, Türkiyədən gətirilib. Bak, her otağında özünün gardırovkası. Kapılar, en bahalı kapılardan demek olar koyulub. Keçek burada soldaki bu kapıyla. Kapını açıq, tanış olaq buradaki bir otağla. Her otağın özünün gözelliğini təqdimatda size göstereceğim. Ucuzvari lüsturlar diyor. En bahalı lüsturlardan istifadə olunub. Hörmətli izləyicilər, bak bu şikapı belə çəkirəm sizə. Şikapın dalında televizor olduğunu sizə nəzərdə çatdırım ki, baxın, bak gördüğünüz kimi güzgünün dalında rahat. Televizoru var, bunu da nəzərdə çatdırım. Taxta hamısı dizayndan yığılıb. Yenə bak burada otağın içindən əlavə sanuzeli. Baxın görün nə gözəl evi dizaynla təmirlətdirilib. Hörmətli izləyicilər, yenə qeyd edirəm, lazım olan bütün bizdə şəhər müəyyən yerlərində bizdə gözəl villalar var. Sizə təqdimatda sizə deyirəm, təşkilə deyirəm. Bu villada gözəl villa olduğum için biz özümüz sizə təqdimatda göstəririk. Birbaşa gəlsinlə sizi görüşdürəcək. Bu otağına da tanış olduq. Ən aşağı otaq 45 kvadratdır. Bir yerdir. Demək, buradan sağda yenə sonda bir gözəl bir yataq otağıdır. Gördüğünüz kimi buranın öz gözəlliyi də ayrıca fərqlidir. Yenə də buradan çəkirəm. Həm o tərəfdən, həm bu tərəfdən çəkirəm ki, evə ətraflı baxa biləsiniz. Bütün otaqlarda olduğu kimi bu otağın da ayrıca qardırovkası. Soyunub geyinmək üçün burada ayrıca qardırovka otağıdır. Burada yenə də əlavə sanuzeldir.
Həm ondan santar qopuşağı ikisi bir yerdədir. Evdən başı çıxan insan bir evə qoyulan xərcdən, yəni evin gözəlliyinə gəlib canlı da baxsa, evin yüksək səviyyədə təmiri, alınmış mebelləri başı çıxan adam biləcək. Bura nə xərclər qoyulub. Hörmətli izləyicilər, bax yenə deyirəm, həqiqətən bu evi nisbətən ucuz verir. Sonda bu otağımız var, burada bir otağımızdır. Baxın, bax, yataq dəstiyindən, pərdələr dizaynından yığılıb, hamısı bu Türkiyədə yığılıb gəlmiş bir pərdədir, yataq dəstəridir. Ətraflı yenə, buradan da bir dənə sizə təqdimatda göstərim. Ekrana dəqiq yaxın oturun ki, evin bütün üzərliklərini görə biləsiniz. Demək, bir yataq otağda, buradan yataq otağından da əlavə burada qardrobkasıdır. Otaqlarda olduğu kimi əlavə. Yenə də hər otaqda olduğu kimi sanuzel. Hər sanuzelin özünün gözəlliyi var. Yüksək səviyyədə bütün nə təmirlər varsa, yüksək səviyyədə təmir olunub. Hörmətli izləyicilər, yenə qeyd edirəm, nəzərdə çatdırıram ki, yəni təqdimatda sizə hamısı qeyd edeyim sizə. Bu mebellər, hamısı Evropadan bahalı mebellərdir. Yəni, ucuz deyil. Yüksək səviyyədə təmirlərdə olunub. Hörmətli izləyicilər, bəyənməyi unutmayın, abunə olmağı unutmayın. YouTube kanalında, YouTube-da, Sosial Əmlak kanalına daxil olun. Videolar bölməsinə də əlavə daxil olursunuz. Orada bütün evlərimizi izləyə bilərsiniz əlavə. Evlərimiz də var kanalımızda. Yəni, Sosial Əmlak kanalına daxil olan sonra videolar bölməsi var yuxarıda. Ora daxil olursunuz. Daxil olan sonra videolar bölməsində istədiyiniz evləri orada izləyə bilərsiniz. Hər qiymət evlərimizi görə bilərsiniz. Hörmətli izləyicilər, yenə deyirəm, abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Bu evin qiyməti, ev yiyəsi 2 milyon 800 min manat start qiymət kimi bizə təqdimatda sizə təklif edirik. Real alıcı olsa, başlıqdakı nömrəni əlaqə saxlayın. Birbaşa yiyəsi ilə sizi görüşdürəcəm. Birbaşa yiyəsi ilə görüşdürdükdən sonra qiymət söhbətlərinin yiyəsi ilə söhbət edəcəksiniz. Bunu nəzərdə çatdırın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Yenə qeyd edirəm, Allah ev olmayanlara belə ev qismət eləsin. Amin. Kim alsa Allah xeyrin versin. Yenə deyirəm, amin.